Əsas məsələlərdən biri də təhsilin keyfiyyətinin təmin olunmasıdır. Bununla əlaqədar qanun layihəsində kvalifikasiya və peşə standartlarına və ali təhsilin dövlət standartlarına əsaslanması, ali təhsildə daxili keyfiyyət təminatı sistemi və xarici keyfiyyət təminatı sisteminin yaradılması nəzərdə tutulur. Ali təhsildə xarici keyfiyyət təminatı sistemi təhsil müəssisəsinin institusional akkreditasiyasını və təhsil proqramlarının akkreditasiyasını nəzərdə tutulur. Bu mexanizmin yaradılması ali təhsil müəssisəsinin statusunu, təhsil alanların say həddini, təhsil proqramlarının əmək bazarının tələblərinə uyğunluğunu və yeni təhsil proqramlarının tələbatı, həmçinin təhsil müəssisəsinin inkişafına əlavə maliyyə vəsaitinin ayrılması ilə bağlı məsələləri həll etməyə imkan verəcək bir alət kimi nəzərdən keçirilir. Qanun layihəsində səriştə əsaslı ali təhsil proqramlarına, təhsil proqramlarının akreditasiya və reytinglərinin, reyestrinin yaradılmasına verilən tələblərin də müəyyən edilməsi nəzərdə tutulur.